Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Hər birinizi Teleseyərdən salamlayırıq. Azərbaycan televiziyasında bugün xüsusi bir gündür. Çünki tarixi torpağımız Kəlbəcərin işğaldan azad olunduğu gün kimi bu tarixdə qalıb. Gözünüz aydın olsun. Dəniz, əslində biz həmişə deyirik, altı da üstü də qızıl olan Kəlbəcər. Biraz mən istərdim bunu açıq. Yəni, söhbət təkcə sözün hərfi mənasından getmir. Yəni, orada qızıl yataqlarından biz danışırıq. Amma o qədər digər sərvətlər də var ki oradan. O haqda da danışmağa, onları qabartmağa dəyər. Elə istisnunu demək kifayətdir. İkinci Qobustan adlandırırlar Kəlbəcəri. Bu elə belədən tarixçilərin verdiyi ad deyil. Çünki orada o qaya üstü rəsimlər var. Orada çox maraqlı, hələ, belə deyək də, hələ çox-çox minilliklər əvvəldən orada yaşayış olub. Kəlbəcərdən çox böyük dahi şəxsiyyətlər çıxıb. İstər incəsənət, istər elm sayəsində, istərsə də ki, tutaq ki, qəhrəmanlar. Mən istərdim o qəhrəmanlardan da danışaq. Birinci Qarabağ savaşında bizim 3 milli qəhrəmanımızın mən adını çəkmək istərdim ki, Şükürov Şahlar Əvəzoğlu, Səfərov Sərdar Mədətoğlu, Nəcəfov Yunis İsa oğlu Kəlbəcər qəhrəmanları sırasına aiddir. Biz bugün bu haqda danışacağıq məhz Kəlbəcərlilərin özləri ilə. Kəlbəcərdən çıxmış elm xadimləri bizim qonağımızlar. Mən onları təqdim edəcəm. Filologiya üzrə fəlsəfə doktoru İlham Məmmədli, xoş gəlmisiniz. Və texnika elmləri üzrə fəlsəfə doktoru Osman Mirzəyev. Təbrik edirik ilk öncə sizi. Sabahınız xeyir olsun. Bayramınız mübarək. Gözünüz aydın olsun. İstəyərdik ki, siz də öz sevincinizi bizimlə bölüşəsiniz bu şəhər çağında. Bütün xalqımızın, millətimizin gözü aydın olsun. Bu böyük qələbəni Azərbaycan xalqına yaşadan, Azərbaycan ordusuna eşq olsun. Ali Baş Komandanımızın göstərdiyi qətiyyətə, iradəyə görə ona bütün xalqımız adından minnətdarımızı bildiririk. Və bu gün elə bir gündür ki, hərdən adam elə gəlir ki, yuxudasan, bu bir yuxudur, amma yuxular da reallaşarmış, yuxular da çin olarmış. Min şükürlər olsun bugünə, bir daha millətimizin gözü aydın olsun. Sizin də təbrikləriniz. Bu tək bugün Kəlbəcərlərin bayramı deyil, bütün Azərbaycanın bayramıdır. Bu münasibətlə bütün Azərbaycanı təbrik edirəm. Bu bayramı, bu qələbəni bizə bəxş eləyən Ali Baş Komandana minnətdarlığımı bildirirəm. Allahdan can sağlığı arzulayıram. Şəhid övladlarımızın, valideynlərinin qarşısında baş əyirəm. Biz hər birimiz onlara borcluyuq. Məhz onların sayəsində bugünkü qələbəyə nail olmuşuq. Gözləriniz aydın olsun. Gözümüz aydın olsun. Osman müəllim, İlham müəllim, hal-hazırda bizim redaktorumuz deyir ki, Kəlbəcərə kolonumuz daxil olub və bunun bağlamına bağlı maraqlı görüntülərimiz var. Gəlin birlikdə izləyək hamımız. Bu da artıq tarixi görüntüləri biz izləyirik. Alımız artıq Kəlbəcərə daxil olur. Hətta əskərlər, hərbçilər də oradan bir kameraya da əl elədilər və uğurlar arzu edirik ordumuza. Dünən isə artıq Ermənistan silahlı qüvvələri bu günlər ərzində artıq Kəlbəcəri tərk etdilər və dünən o xoş gəlmişsiz Artsax erməni dilində olan tabloda yığışdırıldı və xoş gəlmişsiz Kəlbəcərlə yaxın vaxtlarda o əvəz olunacaq. İndi isə keçək qonaqlarımızla ünsiyyətə. İlham Ərməli, sizdən başlayaq.
Elə az əvvəl mən girişdə də bildirdim. Altı da qızıl, üstü də qızıl olan Kəlbəcər bütün tarixi, bütün bu təbii sərvətləri ilə göz oxşuyur və biz qayıdırıq o torpaqlara. İstərik, hansı hissləri keçirirsiniz, hansı təəssüratlardasınız, onları bizimlə bölüşəsiniz. Valla bu hisslər sözlə ifadə ediləcək hissləri deyil. 30 ilə yaxındır ki, biz nələr yaşamışıq, onu xalqımız da bilir, Allah da bilir. Bəlkə də çox deyilmiş olsa da, yenə də Ulu Ələsgərdən bir misranı xatırlatmaq istəyirəm. O zamanlar hələ 19-cu əsrdə yazırdı ki, kəşf elədim bu dünyanı dolandım, Kəlbəcərin xeyri şəri yaxşıdır. Məscid minarəsi, məktəb xanası, torpağı şirindir, eli yaxşıdır. Yəni Kəlbəcər torpağının gözəlliyini bütün Qafqazı gəzib dolanmış el sənətkarı bu gözəllikdə ifadə edir. Kəlbəcər həm də aşıq sənəti ilə seçilir əlbəttə, gözəl aşıq sənətinin çox nəhəng bir qolu Kəlbəcərdə. Aşıq Şəmşir, Dədə Şəmşir gözəl nümunədir. Dədə Şəmşirlə o məqamlara indi mən toxunacağam. Bu gün də o aşıq sənəti Kəlbəcərlər çox yaşadırlar. Mən bir məqama toxunmaq istəyirəm ki, Kəlbəcər haqqında çox dahilər, çox qiymətli sözlər deyib. Hələ 19-cu əsrdən o Alman arxeologu Avixdən çox misal gətirirlər ki, kim Tərtər çayı boyunca səyahət eləməyibsə, İsveçrənin gözəlliyindən o danışa bilər. Xalq şairi mərhum Bəxtiyar Vahabzadə ömrünün son illərində Kəlbəcərin işğalından o əvvəlki dövründə nəzərdə tuturam. O Kəlbəcəri gəzəndən sonra deyirdi, Kəlbəcər Azərbaycanın nəfəs alan ciyərləridir. Yəni Kəlbəcər təbiəti ilə, havası ilə, suyu ilə Azərbaycana nəfəs verən bir bölgə idi. Son illər dünyada artıq petrol uğrunda yox, içməli su uğrunda müharibələr gedir. Və Azərbaycanın ən çox əziyyət çəkdiyi məqamlardan biri içməli su problemi idi. Məhz işğal altında qalan bu torpaqlar Azərbaycanın ən böyük içməli su potensialı Tərtər çayı, Həkəri çayı, Bərküşat çayı, Tutqu çayı, minlərlə bulaqlar, mineral bulaqlar, o yerin altının üstünün qızıl olmağın Bəxtiyar Vahabzadənin yenə sözündə idi ki, bəlkə də elə istu su, o Koroğlunun axtardığı sirli su, bu istu suydu, xəstələrə şəfa verən. Hətta mən deyim ki, işğala qədər ildə 50 min nəfər orada müalicə olunurdu həmin o sanatoriyada, 12 bulaqdan ibarət olan isti su. Gözəlsən, hətta Karlovy Varadan da onun suyunun keyfiyyəti, mineralının və insan orqanizminin olan xeyirlərindən danışırlar. İstu su öz tərkibinə görə Karlovy Varının suyundan bir neçə element zəngin idi, müalicəvi əhəmiyyətinə görə. Burada da mən bir məqama toxunmaq istəyirəm. Sovet hakimiyyəti illərində burada da ermənilərin mənfur barmağı öz rolunu oynayır. Kəlbəcərdən o üzə dərə ləzdəyirdik. O adın cermuq qoyublar, o suyu. Onlar beynəlxalq səviyyəli kurorta çevirirdilər və Kəlbəcər istu suyunu Moskvada olan əlaltılarının köməyi ilə kölgədə saxlamağa çalışırdılar. Və həmin o Çermuq adlanan istusu, o da erməni, Çermuq erməni dinlə istusu deməkdir. O da Safolar istusuyu, ata-babalarımızın yaddaşında qalan, o da qədim Türk yurduydu, Safolar istusuyu deyirdilər bura. İstusu o zamanlar Sovet hakimiyyəti illərində neftdən iki dəfə baha idi. O dərəcədə? Qiymətinə görə, butulkası yarım litr butulka o zamanlar 20-30 qəpiyə satılırdı və bugün ermənilər bu işğal illərində məhz Kəlbəcərin isti suyunu ərəb ölkələrinə tutulqasın 2-3... Qeyri-qanuni olaraq. Bəli, qeyri-qanuni olaraq satırdılar. İndi əlbəttə ki, biz oranı dişəldəndən sonra məhz bizim isti su müalicəvi sanatoriya mərkəzindən görür, nə qədər xarici turistlər ilə ilgili turistlər, əcnəvi turistlər gələcəklər. Digər sərvətlər barəsində danışacaq, amma təklif edirəm, bir daha bizim kolonumuzun necə Kəlbəcərə doğru ilələnməsinə tamaşa edək. Birlikdə baxaq növbəti qadrlara. Thank you.
27 illik həsrətdən sonra nə gözəldir əskərlərimizi, hərbiçilərimizi, bayrağımızı Kəlbəcərdə görmək. Osman müəllim, mənim sualım sizədir. Mən bilirəm ki, siz Kəlbəcər rayonunun Başlıbel kəndindənsiniz. Və tarixən ermənilər Başlıbeldə dəhşətli bir faciə törətmişdilər. Və çox həm vətəndaşlarımızı burada qırmışdılar, dəhşətlər olmuş. Bu haqda istəyərdik ki, sizdən daha ətraflı məlumat alaq. Doğrudan da ermənilərin törətdikləri vəhşiliklər, faciələr içərisində ən böyüklərindən biri Başlıbel kəndi idi. Başlıbel kəndi Dəli dağın dibində yerləşirdi. Rayon mərkəzindən də bir xeylə ucqardı, kənardı. Əslinə baxanda o vaxt ermənilərin işığı kəsdiyinə görə, yolları bağladığına görə Başlıbel kəndinin rayon mərkəzi ilə əlaqəsi demək olar ki, üzülmüş bir halda idi. Çox az məlumat ala bilərdi. Kəlbəcər ayın ikisindən çıxandan sonra hələ Başlıbel kəndi çıxmırdı, çünki məlumat yox idi, bilmirdilər ki, Kəlbəcər artıq işğal olunubdur. Bakıda yaşayan Başlıbel sakinlərinin bir neçəsi kəndə getdikdən sonra ki, Kəlbəcər çıxıbdı, artıq işğal olunubdur, ondan sonra cəmaat çıxmağa başladı. Ona qədər də iki dəfə Kəlbəcər çıxıb qayıtmışdı, bir dəfə də may ayında çıxıb qayıtmışdı, kəndin 62 sakini çıxmaqdan imtina elədi. Onlar güman eləyirdilər ki, əvvəlki dəfələr olduğu kimi, yəqin bu dəfədə bir həftədən 10 günə sonra qayıdılacaq. Ancaq təəssüflər olsun ki, belə olmadı. Kəndin əhalisi çıxandan sonra, 17 gün sonra ermənilər kətdə qalmış həmin 62 nəfərin yerini aşkarladılar. Və orada böyük açışma olmuşdu, 27 nəfər öldü, 29 nəfəri girov götürdülər. Yerdə qalan cəmaat haradasa 113 gün mühasirədə qalmalı oldu. 113 gündən sonra onlar Daşkəsən yolu ilə qayıdıb gəldilər. Bir nəfər, birinci və ikinci dünya müharibəsi veteranı olan Ələsgər kişi, 100 yaşlı Ələsgər kişi gəlməkdən imtina elədi. Və o da qaldı. Ancaq orada ermənilərin törətdikləri, o vəhşilikləri dillə demək mümkün deyil. Sizin orada kitabınız var. Mən əminəm ki, yəqin ki, həmin kitabda o Kəlbəcər ilə bağlı tarixi həqiqətlər də öz əksini tapıb. Nə cür adlanır kitab? Bu adlanır Başlıbel faciəsi erməni vəhşilikləri şahidlərin dili ilə. Göstərə bilərsiniz. Bu kitab mənim özümünki deyil. Başlıbel sakini olan Xalit müəllimin kitabıdır. Orada baş verən hadisələri şahidlərin dili ilə götürüb yazdığı bir kitabdır. Hətta burada ingilis dilində də mən arxa tərəfində görürəm ki, adı yazılıb. Yarısı ingilisə, yarısı Azərbaycan dilində. Yarısı Azərbaycan dilindədir. Yəni o həqiqətlərin dünyaya çatdırılması üçün onu ingilis dilində də nəşr elədilər ki, bəlkə səsimiz, sarayımız kimlərəsə çata.
Burada bütün başlı bir faciəsi haqqında yazılıb. Təşəkkür edirik Osman bəy. İlham müəllim, sizdən bir məqamla maraqlanmaq istəyərdim. Bilirik ki, ermənilərin zaman-zaman Kəlbəcəri boşaltmaq planları olub və hətta 1954-cü ildə onlar Mir Cəfər Bağırovu da buna razı sala biliblər. Bu haqda ətraflı məlumat verə bilərsiniz? Bu da çox maraqlı bir tarixi məqamdır, aydınlıq gətirin. Mən bir məqama toxunum. Ümumiyyətlə, mətbuatımızda, mediamızda bir məqam tam işıqlandırılmış ki, bu Dağlıq Qarabağ məhfumu niyə yaradılmışdır? Onlar Azərbaycanı coğrafi ərazilərlə parçalamaqla hissə-hissə qopartmağı planlaşdırırlar. Bilirsiniz ki, 22-ci ildə Azərbaycanda hakimiyyətdə ermənilər və ruslar idi o zamanlar. Nərimanov Bakıdan uzaqlaşdırılandan sonra. Bu Dağlıq Qarabağ arzularını onlar daha sürətlə həyata keçirməyə başladılar. 30-cu illərə qədər Kəlbəcərə maşın yolu yox idi, 30-cu illərdə açıldı. Sonradan onlar Mir Cəfər Bağırovu da çox təfərrüata varmıram, inandırdılar ki, Kəlbəcər iqtisadi rayon kimi özün doğrultmur. Bu rayonun əhalisini pamukçılıq rayonlarına köçürmək lazımdır. Necə ki, Qərbi Azərbaycanda bu murdar ideyalarını həyata keçirmişdilər vaxtı ilə. Və Kəlbəcəri otlaq sahələrinə çevirmək lazımdır. Bu o deməkdir ki, Kəlbəcər boşalandan sonra Dağlıq Qarabağla Ermənistan faktiki olaraq birləşirdi. Bunlara mane olacaq ki, bir sədd qalmır. Və o zaman rayonun birinci katib olub mərhum Səfərverdiyev. Mərkəzi komitədən buna bu məsələ çatdırılandı. Səməd Vurunu Kəlbəcərə səfəri olmuşdu. O zaman dostlaşmışdılar. Mən bu səfərə bir daha qayıdacağam. O söz mühiti ilə bağlı. Səfərverdiyev gəlir Səməd Vurunun yanına. Səməd Vurun deyir ki, gedin yerlərdə cəmaatı hazırlayın. 55-ci ildə partiya qurultayı keçirilirdi. Məsələ qurultay səviyyəsində həll olunmalı idi ki, bu Dağlıq rayonuna, sonra Laçın, Ermənistan sərhətində qalan, o qurama Ermənistan sərhətində qalan rayonlar boşaldılmalı idi hissə-hissə. Siz cəmaati qaldırın, qurultayda da mən sizi müdafiə edəcəm. Cəmaat hazırlanır, gəlir, məsələ gündəmə gələndə rayondan seçilən nümayəndələr etirazını bildirirlər Mir Cəfər Bağırova. Mir Cəfər Bağırov onlarla bir-bir yaxınlaşıb söhbət edir. Və bu zaman Səməd Vurğun tribunaya çıxır, məşhur bir çıxışı olur. O dağları yetim qoyub cəmaatı hara köçürdürsünüz. Və cəmaat yerli nümayəndələrlə söhbətdən sonra Mir Cəfər Bağırov anlayır ki, burada bir məkir var. İlə həmin qurultaydaca Dağlıq rayonlarının iqtisadi inkişafını yüksətməklə bağlı xüsusi dövlət planı hazırlanır. Lakin yenə zaman-zaman ermənilərin bu niyyəti əl çəkmirlər, o murdar niyyətlərindən bir məqamı da mən yenə vurgulamaq istəyirəm. Bu Dağlıq Qarabağ sözü. Qarabağ bütövdür. Əslində, Qarabağ xanlığının ərazisi Göyçə gölü, Zəngəzur daxil, Naxçıvanın mehri indiki bu ərazilər daxil böyük bir ərazi idi. Onlar Qarabağı, Dağlıq və Aran Qarabağa bölməklə o gələcək niyyətlərini həyata keçirmək. Onlar həmişə bunu ediblər. Baxın, siz Kəlbəcəri vurguladınız ki, Stalin bununla bağlı müraciətlər olunub. Hətta ümumiyyətlə, erməni pərəst qüvvələr, ermənilərin özü daimə Stalinə, hətta nəinki Kəlbəcəri, Bakı ilə bağlı da müraciətlər edirlər. Hətta o vaxt Nərimanov olmasaydı, Stalin belə fikirləşirdi ki, Bakı sənaye şəhəridir, Azərbaycan aqrar bir dövlətdir. Yəni, sənaye şəhəri niyə olmalıdır burada? Və belə bir təziklər, belə bir söhbətlər gəzirdi. Amma o dövr ki, Nərimanov bunu qoymadı və nə yaxşı ki, bu məsələ o dövrdə gündəmdən çıxarıldı. Kəlbəcər bizim tarixi torpağımız elə Azərbaycanda da qalmalıdır. Bu şəksiz, şübhəsizdir. İndi isə, Osman müəllim, biz nəyi gördük bu son 10 gündə? Yəni, 15 gündə daha dəqiq desəydim. Ayın 10-dan sonraki bəyanatdan sonra Kəlbəcərdə yaşayan qanunsuz erməni sakinləri oradakı Azərbaycan demək sərvətlərinə qarşı ağacları yandırırlar, odunları, evləri dağıdırlar, evləri yandırırlar, gedirdilər. Yəni, bütün bu vandallıqlarından sonra da qalmırlar. Üstəlik də ki, oradakı qədimi Alban manastırlarını, siz yaxşı bilərsiniz əlbəttə ki, bu oradakı sərvətlə, manastırlarından olan əşyaları götürürlər, onları erməniləşdirməyə çalışırlar. Bu həqiqətləri yaymaq üçün, bax, siz Kəlbəcər ziyalıları hansı işləri görürsünüz? Bilirsiniz, biz vaxtaşırı hələ Kəlbəcərin ilk işğal günlərində, daha doğrusu işğal günlərində yox, 88-ci illərdə bu məsələlər başlayanda, o vaxtı İlham mənim də tələbə idim, mən də tələbə idim, bu proseslərin gedişatına ehtirazımızı bildirdik.
Bütün Kəlbəcər rayonundan olan tələbələri yığdıq. O vaxtı baxmayaraq ki, çox böyük təhlükələr gözlürdü bizi nümayişə çıxmaq, nümayiş elətdirmək. Bu 80-ci illərdir, 88-ci illərin söhbətləri. 88-ci illərdir. Çox çalışdıq, çox təsirlərə, təzyiqlərə məruz qaldıq. Ziyanlar vaxtaşırı olaraq bu məsələləri qabardırdı, çalışırdı ki, xarici dövlətlərə çatdırılsın, başqa millətlərə çatdırılsın. Sadəcə olaraq bugün də görürük ki, erməniləri necə dəstəkləyirlər, hansı onlara dəstək verirlər, bugün də o dəstək verilir. Yəni, bunlar, indi mən bayaqlar o kadrlara baxıram açığı, ətim ürpəşir. Yəni, onları həyəcandan əsirəm. Bunu həyəcansız izləmək mümkün deyil. Çıxanda da öz qaldıqları evləri yandırıb çıxırlar. Yəni, gücləri nəyə çatırlarsa, o qurt cildini dəyişər, xasiliyyətini dəyişməz söhbətidir. Nəyə gücləri çatırlarsa, onu dağıtmağa çalışırlar. Təbii ki, o vaxtı 88-ci ildən bəri Kəlbəcər ziyalıları bu barədə çox böyük təbliğatlar iş aparıblar, kitablar nəşr olunub, müxtəlif xarici dövlətlərdə olan nümayəndələrimiz çalışıblar ki, səsimizi çatdırsınlar. Xüsusən də Xudaməqlə bağlı mənə gəlir ki, biz daha çox danışmalıyıq. Bu Qafqaz Albaniyasının şah əsəridir. Verilişimiz ərzində də biz buna toxunmuşuz. Bəli, onlar hətta sizə bir şey deyim də. O vaxtı tutaq ki, Kəlbəcər ərazisində tikilən evlərin əksəriyyətini onlar tikdirirdi. Onlar tikirdi, usta işləyirdilər. Ancaq sonradan məlum olurdu ki, onlar xaçı özləri xaçı düzəltdirir, gətirib torpaqda gizləyirlər. Ki, sonradan bunu qaldırıb desinlər ki, bax, burada erməni xaçı var. Hətta biz bəzilərində gördük, bəzi əşyaları götürüblər, sirkənin içərisində yerləşdiriblər ki, biraz qədimliyini artırsınlar, göstərsinlər, desinlər ki, ya bu eramızdan neçə-neçə əsr əvvəl. Onlar bu məsələyə mən biraz əvvəldən qayıdım. Düz qeyd eləniz. Uzun illər Azərbaycan tarixi də baskı altında olub. Bilirsiniz ki, tariximizi öyrənə bilməmişik. Müəyyən dövrdə Sovet hakimiyyətində söhbət gedir. Mən Azərbaycan tarixində bu Alban tarixi dövrü xüsusi bir yaralı yerimizdir. Amma etiraf eləyək ki, son illər bundan bağlı Azərbaycan Milli Elmlər Akademiyasının tarixi institutunda da böyük işlər görülüb. Və digər elm sahələrində də. Təəssüf ki, bəzən tariximizi öyrənmirik. Mən bəzən baxıram, mediada çox pafoslu çıxışlar gedir ki, tariximiz öyrənilməyib. Tarixlə bağlı qədərincə kitab yazılıb. Sadəcə bunlar geniş müstəvidə təbliğ oluna bilməyib. Bəli, bu ərazilər qədim Alban dövlətinin əraziləri olub. Bəli. Və o manastırları tikən o Arzu Xatın qıpçaq qızıdır. Əslində Qarabağdakı o məliklər qədim qıpçaqlar olublar. Bəli. Və bu ərazidə lap qədimdən Kəlbəcər ərazisi Oğuz yurdu olub. O kitabı Dədə Qorqudda söhbət gedən ərazilərdir. Və biz zamanında öz milli irsimizə sahib çıxa bilmədiyimizdən Sovet hakimiyyəti illərində bizə öz tariximizi açıq şəkildə təbliğ eləmək çox da imkan verilmirdi. Amma ermənilər millətçi, şovinist ruhda əsərlər yazırdılar və onlar Moskvada, Rusiyanın müxtəlif şəhərlərində rahatçasına çap olunur. Amma biz səhvlərimiz üzərində işləyəcəyik və müstəqil Azərbaycanda biz tarix kitablarında real faktları qeyd edirik. Bu elə bu Kəlbəcər işğalından sonra da istər Kəlbəcəri ziyalılar tərəfindən və yaxud bu Qarabağ problemi ilə bağlı təkcə Azərnəşirdə Əlövsət Ağalarovun rəhbərliyindən 30-dan yuxarı bir neçə dildə kitab çıxıb və yayılıb. Sadəcə biz bunu təbliğ edə bilməliyik. Yox, mənim, bizim bundan sonra vəzifələrimiz bitməyib, əksinə çoxalıb. Biz informasiya müharibəsində Qarabağ ilə sizin mənsub olduğunuz Kəlbəcər torpağı ilə bağlı olan vacib faktları dünya ictimaiyyətinə, sosial mediada hərə öz vasitəsi ilə çatdırmağa bacarmalıdır. Mən isə sizi təbrik etmək istəyirəm. Əlbəttə ki, bu şad gün münasibəti ilə 27 illik həsrət bitdi. Sizə uğurlar arzu edirəm. Kəlbəcərdə sizinlə görüşmək ümidi ilə və Kəlbəcərin gözəlliyi ilə bağlı növbəti verilişlərimizə qədər. Hələlik. Və Dəniz, az əvvəl biz kolonların Kəlbəcərə daxil olması görüntülərini təqdim edəndə hər iki qonağımız İlham müəllim və Osman müəllimin simasında necə bir sevinc var idi, necə bir belə maraqla baxırdılar, izləyirdilər. Həm sizə, həm də Kəlbəcərdən olan digər soydaşlarımızı sevindirmək üçün növbəti kadrlarda təqdim edəcəyik necə bizim ordumuz tarixi torpağımıza daxil olur.